Əbdülrəhim bəy Haqverdiyev. Şeyx Şaban hekayəsi. Səslikitab.net Şeyx Şabanı siz tanıyırsınızmı? Xeyr. Heyf, heyf. Mən həmən o Şeyx Şabanı deyirəm ki, yolun qırağındakı məhəllə məscidinin qabağında əyləşib pinəçilik edirdi. Yağış yağanda sel gətirən köhnə başmaqları, çustları, çəmənləri, çarıqları yığıb, qalıba vurub, yamayıb ucuz qiymətlə cütünü bir abbasdan, 6 şahından satardı. Fəqir füqəranın ayaqqablarının hamısını ancaq Şeyx Şaban əməli olardı. Deyəsən, yavaş-yavaş yadınıza düşür. Bir toy, bir ehsan Şeyx Şabansız keçməzdi. Meyit qabağında Şeyx Şaban la lövlə və la qüvvətə deyəndə səsi şəhərin o biri qapısında eşidilirdi. Hər sabah tezdən durub, enib, sübh namazını məsciddə qılıb, sonra çıxıb öz yerində əyləşib, peşəsinə məşğul olardı. Günorta və axşam azanını da verməyi özünə fərz hesab edərdi. Güman etməyin ki, Şeyx Şaban azan verməyinə muzd alırdı. Xeyr, əstəğfurullah. Azan verməyi məhz savab əməl hesab edərdi və əcrini qiyamətdə Allahdan gözləyirdi. Şeyx Şaban gödək boylu, uzun saqqallı bir kişi idi. Baharda, yayda aba bürünərdi və qış fəslində çiyninə bir Xorasan kürkü salardı. Bir nəfər deyə bilməzdi ki, mən Şeyx Şabanın saqqalının dibini zərrəcə ağarmış görmüşəm. Heç Şeyx Şaban elə adam deyildi. 30 il bir abada gəzməyi, 40 il bir kürkə bürünməyi qəbul edərdi. Amma saqqalına rəng və hənadan korluq verməzdi. Rəng və hənanı da həmişə Əttar Kərbəlayı Maqsuddan alardı. Hər adamın satdığı hənanı bəyənməzdi. Düşəndə də deyirdi ki, Kərbəlayı Maqsudun hənası cəmi İranda tapılmaz. Gör nədir ki, Qazı ağa özü də onun hənasını işlədir və dəlilinin də ki, müqabilində heç bir irad ola bilməzdi. Yemək tərəfindən həmçinin Şeyx Şaban özünə korluq verməzdi. İlin çox hissəsini toylarda, ehsanlarda plov yeyərdi. Fəqət plov olmayan günü də hökmən gərək bir abbaslıq ət alıb göndərəydi evə. Ta arvad axşam abcuş bişirsin. Əti də Şeyx Şaban qəssabdan almazdı. Qəssab başı İmaməli ilə müştəri idi. Nisyə ət alıb əlinə pul keçdikcə hesablaşardı. Ondan əlavə, düşəndə axşamlar yemişdən, üzümdən, qarpızdan alıb özü abanın altında evə gətirərdi. Şeyx Şaban belə Şeyx Şaban idi. Şeyx Şabanın arvadı Gülsüm xala da məhəllədə məşhur idi. Çünki yaxşı ruf tutardı, çöp ötürərdi, noxud fal açardı və həcəmət qoyardı. Boğaz basardı, nəinki şəhərdən, hətta ətraf kəndlərdən də boğazlarında çöp qalan uşaqları birbaş Gülsüm xalanın yanına gətirərdilər. Gülsüm xala uşağın ağzını əli ilə örtüb üzündən üflərdi. Sonra barmağını uşağın ağzına salıb əzgil çəyirdəyindən, cavalı çəyirdəyindən, kömür qırığından çıxardardı. Bir dəfə Şeyx Şabanın çəpərinin yanından ötürdüm. Gördüm həyətdə bir nəfər kişini uzadıb yerə, boğazına bir ip bağlayıb, ipin bir ucu da ağaca bağlayıbdı. Uzananın yanında neçə nəfər şəxs və Gülsüm xala da üzü örtülü durubdur. Bir də gördüm kişilərdən ikisi uzananın ayaqlarından yapışıb, gücləri gəldikcə dartırlar. Bunun boynu belə şaqqıldadı. Güya bir böyük ağac şaxı sındı. O saat ipi boğazından açdılar, durdu ayağa. Əlini cibinə salıb, sonra cibindən çıxarıb Gülsüm xalaya tərəf uzatdı. Bildim ki, pul verdi. Kişilər həyətdən çıxanda birinə yaxınlaşıb dedim. Bu nə keyfiyyətdir, dedi. Bu şəxsin boynuna qıyıq girmişdi. Allah imanını kamil eləsin. Gülsüm xala sağaltdı. Gülsüm xala da belə Gülsüm xala idi. Şeyx Şabanın yaşı 60-dan adlamışdı. Gülsüm xalanın sinni 55-ə yaxınlaşırdı. Bu iki ər-arvadın bir-birinə olan məhəbbəti dillərdə deyilirdi. Hər sübh Gülsüm xala Şeyx Şabandan tez uyanıb, yerindən qalxıb samavar hazır edərdi. Samavar qaynayan tək otağın ortasına çəhrayı rəng, hər iki tərəfinə məclis arast yazılı çisdən bir süfrə salıb,
pendirdən, çörəkdən süfrəyə düzüb ərini oyadardı. "A kişi, daha dur cinən, azanın vaxtı keçir. Bu saat dururam, çay hazırdırmı?" "Əlbəttə hazırdır." "Əlbəttə hazırdır. Məyər özün bilmirsən ki, mən çay dəmləməmiş səni oyatmaram." Şeyx Şaban arvadının adətini bilə-bilə yenə hər sübh ona bu sualı verərdi. Çünki arvadının cavabı ona ləzzət verirdi və ürəyində də fəxr edirdi ki, onun belə qeydinə qalan arvadı var. Arvadı isə tez durub ərinin başmaqlarını cütləyib abasını ya kürkünü çiyninə salıb darvazaya dək ötürüb qayıdardı otağa. Hər cümə axşamı şeyxin saqqalına əmə qoyub, qoz yarpağı yapışdırıb və atası evindən gətirdiyi cehiz hənabəndi ilə bağlardı və gecə yarısı onu hamama göndərərdi. O idi ki, Şeyx Şabanın saqqalı həmişə şəvə tək olardı. Özü də cavan oğlana bənzərdi. Şeyx Şabanın atası başmaqçı idi. Özü də bir neçə müddət atasının dükanında başmaqçılıq edib, axırda peşəsini unudub bir neçə avara yoldaş tapıb qurşandı cahillığa. Toylarda hamıdan yaxşı oynayan kim idi? Başmaqçı oğlu Şaban. Qumarbazlar arasında ürəkli aşıq atan kim idi? Başmaqçı oğlu Şaban. Şəhər cavanları arasında hamıdan yiğit sayılan kim idi? Başmaqçı oğlu Şaban. Hər il Məhərrəm ayında məhəllə dəstəsinin başını kim çəkərdi? Başmaqçı oğlu Şaban. Bağışlayın, mən sizin gözlərinizdə sual nişanəsi görürəm. Güya siz sual edirsiniz. Aya, bu cavan ki avara idi, bəs bu hardan pul qazanırdı ki, toylarda, qumarda, səyahətlərdə xərc edirdi? Mən də sizdən sual edirəm. Bəs qoca sərkizin ki evi yarıldı, 100 put ipəyi getdi. O ipəyin pulu necə oldu? Hacı Qafarın dükanı yarıldı. 15.000 manatlıq malı getdi. O malın pulu kimin cibinə doldu? Baron Arakelin dükanından gedən 10.000 manatlıq cavahirat necə oldu? Xülasə, nə ərz edim? Mədaxil yolu 1 deyildi, 5 deyildi. Bu evləri, dükanları yaranların hamısının başçısı başmaqçı oğlu Şaban idi. Şeyx Şaban cavanlığında məhəllə oğlanların arasında çox gözəl sayılırdı. Özü nağıl edərdi ki, Məhərrəm ayında başı açıq dəstə başında durub bazarla gedəndə "Heydər!" deyib başını silkələyəndə bir çəkilərim ki üzümə tökülürdü. Cəmi damlardan tamaşa edən arvadların, gəlinlərin, qızların ağılları başlarından çıxardı. Bu əhvalatı ona qonşusu ağaçı Mələk nənə gəlib nağıl edərdi. Bir gün Şaban evdə əyləşmişdi. Mələk nənə daxil oldu. "Salam əleyk." "Əleykəs salam." "Mələk nənə, əyləş görək." Mələk nənə əyilib, əvvəl əllərini yerə dayayıb, sonra "Ax, ay vay" deyib yanını yerə qoydu. Biraz nəfəsini dərib üzünü Şabana çevirdi. "Qadan alın, məni neyləyirdin?" "Dincini al, danışarıq. Deyəsən uzaqdan gəlirsən ki, belə yorulmusan." "Bəli, qadan alım. Zeynal bəyin evində yasda idim. Evə gələndə nəvəm dedi ki, Şaban əmi səni çağırır. Dincimi almamış buraya gəlmişəm. Nə var, xeyr ola." "Doğrudur. Ağaçını şərə çağırarlar. Amma mən səni həqiqət xeyir işə çağırmışam. Səni bir yerə göndərəcəyəm. Gərək gedib Məşədi Məmmədvəlinin qızını mənə istəyəsən. Gedərəm. Ayağınla dölüm, bəlkə vermədi. Ağzı nədir verməyə? Kimin nə həddi var mənə qız verməsin? Bilmir ki, bazarın içində atasına od vuraram." Şaban burada dayanıb bir qədər fikir edib dedi. "Heç sən qızın atasına söz demə. Canı çıxsın, danışarsan, o da artıq əksi söylər. Mən də bilirsən ki, dilimin ağzımın sahibi deyiləm. Axırda görərsən bir biabırçılıq çıxdı. Sən qızın özü ilə danış. Elə ki, razı oldu, gəl mənə xəbər gətir. Daha sənin işin yoxdur. Xərclik də istəyirsənmi?" Mələk nənə bir üçlük alıb cibinə qoyub dedi. "Qızın nə söz olacaqdı? Şəhərdə qız yoxdur ki, sənə bənd olmaya. Hələ çox sevinsin ki, sənin kimi oğlan onu istəyir. Qızın heç sözü olmaz. İndi ki sözü olmaz, işdə düzələr. Sən dayanma, get.
Mələk nənə əvvəl diz üstə çöküb, sonra ayağa dayanıb əziyyətlə qalxıb yola düşdü. Baharın axır ayının gözəl gecələrindən biri idi. Şərqdən əsən nəsin, güllərin, çiçəklərin və ağacların yarpaqlarının arasında aşiq və məşuqlar ürəklərini cuşa gətirən bir məqamat bərpa etmiş idi. Göyün ulduzları da güya bir-birləri ilə məhəbbətdən dəm vururdular. Bədirləşmiş ay bunların arasında ahəstə-ahəstə məbhut gəzib dünyaya tamaşa edirdi. Bülbüllər yanğılı nəğmələr ilə ürək dərdlərini güllərə söyləyirdilər. Şəhər yatmışdı. Tək bir şəhər pasbanlığı edən xoruzlar bir-birlərinə oyaq olduqlarını xəbər verirdilər. Bu gecə 2 nəfərin yuxusu gəlmirdi. Bunların biri başmaqçı Məşədi Məmmədvəlinin cavan qızı Gülsüm idi. O birinin də kim olduğunu mən deməsəm də qarelər anlar. Gündüzdən Şaban ona xəbər göndərmişdi ki, gecə hazır olsun ki, gəlib onu aparacağım. Ona görə Gülsümün rəxtixabına güya od dolmuşdu. İlan vurmuş tək qıvrıl açılırdı və vədə olunmuş fitə müntəzir idi. Qarelər soruşarlar ki, axır Gülsümü Şaban harada görmüşdü ki, ona belə təşəddüd etmişdi. Yuxarıda söhbət olundu ki, Şabanın atası başmaqçı idi. Gülsümün atası ilə şərik olduğundan oğlu Şaban uşaqlıqda tez-tez Məmmədvəlinin evinə gedərdi. Gülsüm də uşaq olmağına binaən qaçmazdı. Məşədi Məmmədvəli həmişə Şabana deyərdi: "Yaxşı başmaqçı ol, mən də qızımı sənə verim." Şaban qızarıb başını aşağı dikib bir söz deməzdi. Uşaqlıqdan bir məhəbbət toxumu bunların qəlbinə düşüb, gəldikcə kök atıb göyərməkdə idi. Gülsüm 10 yaşına çatandan sonra atası ona Şaban ilə görüşməyi qadağan etdi. O gündən Şaban onu görmürdü. Amma bir an gecə-gündüz yadından çıxa bilmirdi. Gülsümün atasının onu Şabana vermək fikri var idi. Amma o gündən ki, Şaban başmaqçılığı unudub oğurluğa, qumara və sair bəd əməllərə qurşandı. Məşədi Məmmədvəli fikrini dəyişib deyirdi: "Qızımı parça-parça edib itlərə ataram, amma Şabana vermərəm." Gülsümə atasının bu qərarı belə təsir etmişdi ki, yazıq qız gündən-günə mum kimi əriməkdə idi. Məşədi Məmmədvəli də qızının naxoşluğunu səhil binib ona əlindən gələn müalicəni edirdi. Şaban ağaçı Mələk nənəni Gülsümün yanına göndərəndən qabaq özünə söz vermişdi ki, əgər Gülsüm bunun evində arvad olsa, o da bəd əməldən əl çəkib ticarətə yapışacaq. Gecə yarıdan addamışdı. Vədə olunmuş fit səsi Gülsümün qulağına gəldi. Gülsüm cəld başını yastıqdan qalxızıb durdu ayağa. Bir atası yatan tərəfə qulaq verdi, ondan gəldi anasına qulaq verdi. Gördü hər ikisi dərin yuxuya qərqdilər. Gülsüm anasının üstündən ahəstə yorğanı qalxızıb onun sinəsindən öpdü. Gülsümün gözlərindən 2 qətrə yaş anasının sinəsinə düşsə də oyanmadı. Yenə anasının üstünü örtüb çarşabını götürdü. Libasını axşamdan soyunmamışdı. Qapıya tərəf getdi. Qapını ahəstə açıb çıxdı həyətə və sinəsini sərin hava ilə doldurub boşaltdı. 4 ətrafına göz gəzdirib əvvəl bir ayrıldığı evlərinə baxdı. Sonra gözlərini həyətə döndərib öz əli ilə əkib becərdiyi qızıl güllərə qəlbən vida etdi. Şüküftələnmiş güllər Nəsimin dəyməsindən enib qalxdıqca Gülsümün vidasına cavabən "Get, Allah səni xoşbəxt eləsin" deyirdilər. Gülsüm darvazanı açıb darvazanın dalında durmuş Şabanla qucaqlaşıb ilk öpüşdən sonra aşiq və məşuq əl-ələ verib yola düşdülər. Sabahdan Mehdi bəyin evində böyük izdiham var idi. Çünki Şaban Gülsümü onun evinə gətirmişdi. Qonşulardan neçə adam bir yanda əyləşmişdilər. Məşədi Məmmədvəli əlində bir yekə ağac qapıda durub deyirdi: "Gərək bu saat məni binamus edən qızı parçalayam." 2 nəfər onu güclə saxlayırdılar. Gülsüm bir küncdə üzü örtülü, başında çarşab əyləşmişdi. Onunla üz-üzə qazı və polis naziri əyləşib sual verirdilər. Qazı deyirdi:
Qızım, sən heç kəsdən ehtiyat etmə. Heç kəsin cürəti yoxdur sənə bir çıtma vursun. Əgər Şaban səni güclə gətirib, decinəm, ta ona divan lazımınca tənbih eləsin və səni də bu saat verək atan aparsın evinə. Polis naziri həmçinin qazının sözünü təsdiq edib deyirdi. Həqiqət belədir. Zorla qız aparmağın zakona görə böyük cəzası var. Gülsümü nə qədər danışdırmaq istəyirdilərsə də cavab verməyə həya edib dinmirdi. Axırda polis naziri dedi. Görünür, bu qız atası ilə getmək istəyir və güclə gətirilməyini iqrar etməyə qorxur. Gülsüm bu sözü eşidən tək səsini çıxardıb dedi. Heç kəs məni güclə gətirməyib. Mən özüm öz xahişimlə gəlmişəm. Bu sözü 3 dəfə Gülsüm təkrar edəndən sonra qazının və polis nazirinin çıxıb getməkdən sivay bir çarələri qalmadı. Məşədi Məmmədvəlini də güclə öz evinə apardılar. Həmən gün kəbin kəsib Gülsümü aparıb Şabanın evində qoydular. Şaban necə ki özünə söz vermişdi, Gülsüm onun evinə gələndən sonra hər bir bəd əməldən əl çəkib bir dükan açıb başmaq dərisi alış-verişinə başladı və 1-2 aydan sonra qaynatası ilə barışmaq fikrinə düşdü. Çünki Gülsümün də könlü anasını çox istəyirdi. Amma görüşmək mümkün olmurdu. Şaban gedib qazıdan təvəqqə etdi ki, onu bir növ Məşədi Məmmədvəli ilə barışdırsın. Qazı isə cümə axşamına söz verdi. Çaharşənbə günü qazı qəsdən Məşədi Məmmədvəlinin dükanına gedib qabaqca özü üçün bir cüt başmaq tapşırdı və əsnai söhbətdə dedi. Sabah axşam azanına 2 saat qalmış gələcəyəm. Amma özümlə də bir neçə qonaq gətirəcəyəm. Cəmi şəhəri gətirsən, cənab qazı, gözüm üstə yer elərəm. Söz yox ki, Məşədi Məmmədvəli qızının xahişini anladı və artıq da fəxr etdi ki, qazı tək vücud Şabanı onun ayağına gətirəcək. Öz ürəyində deyirdi. Əlbəttə, 5 gün tez, 5 gün gec iş olacaq idi. Bir qız bir oğlana qismətdir. Nə düşübdür qazı tək şəxsi özümdən rəncidə xatir edim. Qazı Məşədi ilə xudahafiz edib dedi. Məşədi, lumu, mürəbbə, əlbəttə yadından çıxmasın. Gərək sabah çay hər barədə şirin olsun. Gözüm üstə, canım üstündə, istəyirsən xanəndə də gətirim. Qazı bu sözə gülüb dedi. Bəd olmaz. Xanəndə məhz qızlar üçün yaranıb. Xülasə, sabah axşam sənə qonağıq. Xudahafiz. Müşərrəf, göz üstə gəldin. Cümə axşamı müəyyən vaxtda Məşədi Məmmədvəli samavarı ağacın altında dəmləyib, göy ot üstə sərilmiş süfrədə mürəbbə və doğranmış lumu hazır edib, özü də samavarın yanında dizi üstə əyləşib stəkanları təmizləməyə məşğul idi. Bu əsnada qazı 2 nəfər molla və neçə nəfər ağsaqqal təşrif gətirdilər. Gələn qonaqların arasında Şaban da göründü. Qonaqlar bir-bir salam verib əyləşdilər. Amma Şaban hamıdan dalda başını aşağı salmış dayandı. Qazı üzünü Məşədi Məmmədvəliyə tutub bir növ nitq söylədi. Məşədi, müsəlman tayfəsinin gözəl bir adəti var. Bir şəxs görürsən gedib bir ayrı şəxsi öldürür. Sonra haman qatil gəlib məqtulun evinə girəndə onun təqsirindən keçirlər. Sən belə güman et ki, bu oğlan sənə çox əziz olan bir vücudun qatilidir. İndi biz onu sənin qulluğuna gətirmişik. Gərək bizim xatirimizi mülahizə edib bunun təqsirindən keçəsən. Doğrudur. Bu çox qəbih əməl tutub. Sənin namına toxunub. Amma sən özün də cavan olubsan və yaxşı bilirsən ki, cavan naqisül əql olar. Bundan əlavə gərək bunun cavanlığını mülahizə edib təqsirindən keçəsən. Ta bu gündən sənə oğul olsun. Sənin qızın da bunun evindədir. Sənin və anasının həmişə korluğunu çəkir. Gərək ona da rəhm eləyəsən. Məsəldir. İnsan övladının ətini yesə də sümüklərini çölə atmaz. Qalan qonaqlar da həmçinin Məşədi Məmmədvəlini səsə-küyə basıb Şabanı çəkdilər ortaya. Şaban isə irəli gəlib qaynatasının əlindən öpdü.
Qonaqlar da Məşədi Məmmədvəlini Şabanın üzündən öpməyə vadar etdilər. Barışdırmaq rəsmini tamam edəndən sonra qonaqlar şürü etdilər çay içməyə. Çay üstündə qazı həmçinin vəz edib böyüyün kiçiyə məhəbbəti, kiçiyin böyüyə itayəti barəsində uzun bir söhbət elədi. Azam deyiləndə qonaqlar qalxıb bir-bir Məşədi Məmmədvəliyə əl verib Allah sizin qohumluğunuzu başa dək eləsin deyib getdilər. O biri cümə axşamı Məşədi Məmmədvəlinin evində böyük ziyafət idi. Məşədi öz qızını və kürəkənini bir cəmi kəsir ilə axşam çörəyinə ayaq açmağa çağırmışdı. Şaban kişilər məclisinə daxil olub salam verib qapının ağzında əyləşdi. Gülsüm arvadlar otağına keçib qapıda anası ilə uzun öpüşdü. Həm ana, həm bala şadlıqlarından ağladılar. Cavan qızlar Gülsümün ətrafını alıb hər biri bir növ suallar verdilər. Binəva bilmirdi hansının sualına cavab versin. Axşamdan neçə saat keçincə bir padnosda bir dənə qızıl saat gətirib Şabanın qabağına qoydular. Qonaqlar durub dağıldılar. Neçə gündən sonra rəsmə görə bir qonaqlıq da Şaban edib, qaynatasını və qaynanasını qonaq çağırıb 50 manata dək xərc etdi. Bu gündən qohumlar bilaməmaniyyət bir-birinin evinə gedib gəlməyə başladılar. Şabanın alış-verişi yaxşı getməkdə idi. Onun keçmişdə iyid sayılmağına görə başmaqçılar hamısı gönü ondan alırdılar. Bu səbəbdən də sair gön satanların bazarı kasad düşmüşdü. Şabanın ticarətinin tərəqqisi hamıdan artıq gön satan Səlmana da təsir edirdi. Gecə-gündüz Səlmanın fikri Şabanı yıxmaq idi. Amma qorxudan bir iş görə bilmirdi. Axır davam edə bilməyib cəmaət bazardan evinə çəkiləndən sonra dükanı bağlayıb birbaş polis nazirinin evinə getdi. Polis naziri bir neçə qonağı ilə əyləşib qumara məşğul idi. Nökər daxil olub xəbər verdi ki, bir nəfər qapıda durub deyir: "Gərək bu saat naziri görüm. Vacib ərzim var." Elə bil nazirin başından bir qaynar su döydülər. Məgər bu nainsaflar bir dəqiqə adama rahatlıq verməzlər. Məgər polis qulluqçusu da insan tək dincələ bilməz? Hər kimdir çağır gəlsin içəri. Nökər çıxdı. Bir dəqiqədən sonra qapı açılıb uzun boylu, qara saqqal, başının ortası qırxılmış bir adam qapıda peyda oldu. Nazir yerindən durmayıb üzünü Səlmana tutub hisslə soruşdu. "Nə var? Nə istəyirsən?" "Ağa, ərzim tək sizə məxsusdur. Təvəqqə edirəm ki, məni xəlvət danışdırasınız." Nazir bir ayrı otağa keçib Səlmanı da oraya çağırdı. "De görüm nə var?" "İstəyirsinizmi, ağa? Baron Arakelin dükanından gedən malı bu gecə tutasınız." "Bu nə sözdür? Məgər Arakelin dükanını yaran sənə məlumdur?" "Bəli, məlumdur. Təvəqqə edirəm ki, bu gecə gedib başmaqçı oğlu Şabanın evini axtarasınız. Əgər Arakelin şeylərindən onun evində tapılmasa, cavabdehində mənəm. İstəyirsiniz siz qayıdınca mən buradan getməyim. Əgər ərzim yalan çıxsa, mənim özümü dustaqxanaya göndərə bilərsiniz." Şaban yatmışdı. Gecənin yarısı darvazanın döyülmək səsi onu oyatdı. Durub çiyninə bir yapıncı salıb qapıya çıxdı. "Dərvəzə döyən, kimsən?" "Pristavdır, gəl aç qapını." Şaban qapını açdı. Neçə nəfər polis əmələsi və qazanlar daxil oldular. Qazanlar Şabanı əhatə etdilər. Pristav məlum etdi ki, gərək onun evi axtarıla. Gülsüm qorxusundan nanə yarpağı tək əsirdi. Bir növ özünə cürət verdi. Gəlib Pristavın ətəyindən yapışdı. İstədi ondan ərinin buraxılmasını təvəqqə etsin. Şaban onun üstünə qışqırdı. "Get yerində otur. Sənin işin yoxdur. Qoy nə bilirlər eləsinlər." Şabanın evini alt-üst etdilər. Həqiqət Arakelin dükanından getmiş şeylərdən 2 dəst gümüş çəngəl bıçaq, neçə gümüş qəndqabı və sair şeylər tapıldı. Pristav Şabana məlum etdi ki, gərək onunla getsin polis idarəsinə. Şaban itayət edib paltarını geyinib Pristav ilə bir yerdə getdi. Gülsüm ərə gedəndən bəri əvvəlinci dəfə idi ki, tək qalırdı. Bu təklik ona əl verib o
qədər ağladı ki, axırda bir hal olub ürəyi getdi, yıxıldı. Sabah Şabanın tutulma xəbəri cəmi şəhərə yayıldı. Yıxılan ağaca balta vuran çox olar. Şikayət dalınca divanın üstünə töküldü. Şabanın var yoxunu, evinin müxəlləfatının hamısını satıb xərc etdilər. Heç bir əlac olmadı. 3 il həbsxanada saxlayandan sonra isə baxıb qət etdilər ki, 12 il getsin Sibirə. Bu qətnamədən sonra yenə sair məhkəmələrdə şikayət olundu isə də heç bir nəticə bağışlamadı. Axır Şabanın getmək günü müəyyən olundu. Şaban gedən günü Məşədi Məmmədvəli, arvadı Gülsüm, neçə dost aşına gedib yığıldılar dustaqxananın qapısına. Şabanın getməsini eşidib, sair bikar tamaşaçılar da kənardan yığılmışdılar. Şabanın 3 yaşında bir balaca oğul da Gülsümün qucağında idi. Sabahdan cəmaət günortaya dək dustaqxananın qabağında müntəzir oldu. Axır dustaqxananın zəncir səsi cəmaatın qulağına gəldi. Hamı bir adam tək yerlərindən qalxıb gözlərini qapıya dikdilər. Qapı açıldı. Qabaqca 3 nəfər əli tüfəngli soldat çıxdı. Onların dalınca 6 nəfər dustaq, kimisi zəncirsiz, soldatlarla əhatə olunmuş çıxdılar. Dustaqlardan biri Şaban idi. Cavanlıqda şəhərin qızlarının ürəyini cəlb edən Şabanı indi tanımaq olmurdu. Rəngi saralmış, başının tükləri ağarmış, Şaban 60 yaşında nəzərə gəlirdi. Şaban arvadını, uşağını görən tək qollarını açıb istədi balasını bağrına bassın. Amma soldat mane olub daldan bir tüfəng dürtməsi vurdu. Yoldaşların gözünün qabağında döyülmək Şabana o payədə təsir etdi ki, özünü saxlaya bilməyib neçə qətrə yaş gözündən axıtdı. Əlacı kəsilib genindən dost aşnaya vida edib yola düşdü. Dustaqlar gözdən peyda olunacan cəmaət dallarınca baxırdı. Gülsüm ağlamaqdan bir payədə bitab olmuşdu ki, yolu gedə bilmirdi. Axırda qoltuğuna girib bir tövr evə gətirdilər. Şaban dustaq olan gündən Gülsüm gedib atasının evində olurdu. Gülsümün yükü və dərdi qəmi gün-gündən artmaqda idi. Şaban gedəndən 2 il sonra 5 yaşında oğlu çiçəkdən öldü. Atası da o qədər qocaldı ki, daha gözləri qüvvətdən düşüb, başmaq dikməyə qadir olmayıb, xanənişin oldu. Qışda Gülsümün anası vəfat etdi. Bu gündən Gülsüm başladı əli ilə işləyib, həm özünü, həm də qoca atasını saxlamağa. 12 il bu minva ilə keçdi və bu müddətdə bir yandan qəm-qüssə, bir yandan istəkli ərin fərağı, bir yandan gecə-gündüz işləyib, atasından xəlvətə çəkilib ağlamaq Gülsümü bir halətə salmışdı ki, uşaqlar adına Gülsüm nənə deyirdilər. Şabanın vədəsi tamam oldu. Amma qayıtmağı üçüncə şəhər əhalisindən rizaməndlik alınaydı. Qoca Məşədi Məmmədvəli qapı-qapı düşüb bəylərə, mollalara, hacılara, sövdəgərlərə yalvarıb bir neçə günün müddətində haman kağızı düzəltdi. Bir ildə bundan sonra Şabandan kağız gəldi. Qurtarıb yola düşdü. Biçara Gülsüm nə növ ərinin yolunu gözləyirdi. Onu qələm yazmaqdan acizdir. 13 il istəkli ərindən ayrı düşmüş xanımlar onun halını nəzərə gətirə bilər. Amma əfsus, səd əfsus. Bu macəranı çox xanımlar oxumaqdan məhrum qalacaqlar. Cavan vaxtından, cavan ərindən ayrılmış ərinin fəğanından saçı ağarmış, məşğuliyyəti olan balasını itirmiş Gülsüm, gecələr sübhədək vaqidə ərinin səsini eşidib, hövülnaq ayrılıb sübhədək ağlayırdı. Axır bir gün məlum oldu ki, bu axşam Şaban şəhərə varid olacaq. Həmən bir gün Gülsüm üçün keçmiş 10 ildən uzun görünürdü. Sübh Məşədi Məmmədvəli ağacını götürüb getdi bazara. Biraz düyüdən, yağdan, ətdən alıb gətirib verdi Gülsümə ki, axşama plov bişirsin. Yatağa təmiz fərş salıb Şabanı gözləyirdilər. Gülsüm də bir dəstçik libas geyib ərinin gəlməyinə müntəzir idi. Gah pəncərədən baxırdı, gah tez-tez darvazaya gedib qayıdırdı.
Bir də gördü qonşusunun oğlu Qaranəfəs gəlir. Gülsüm xala, muştuluğumu ver, Şaban əmi gəldi. Gülsüm olan yarım manat pulunu çıxarıb uşağa verib getdi darvazaya. Gülsüm belə güman edirdi ki, Şaban bu 13 il müddətində əsla dəyişməyib. Yarım saatdan sonra neçə nəfər köhnə rəfiqələrlə Şaban daxil oldu. Bilmərrə qocalmış, baş, saqqal, qar tək ağarmışdı. Gülsüm və Məşədi Məmmədvəlinin şadlıqlarının intihası yox idi. Şaban gəlib əyləşən tək qonşulardan bir neçə adam göz aydınlığı verib, biraz da söhbət edib getdilər. Xalq çəkiləndən sonra plovu ortalığa qoyub, Məşədi Məmmədvəli, Şaban və Gülsüm bir qabda yeyib, əlhəmdülillah deyib çəkildilər. Şabanla Gülsüm o gecə sübhədək yatmayıb, qabaq-qabağa söhbət etdilər. Bir neçə gün Şabanın yanına dost və aşna gəldi. Axırda Şaban arvadını da götürüb öz evinə köçməyə qərar qoydu. Məşədi Məmmədvəli dedi: Bala, Şaban, mənim sinnim 70-dən adlayıb, gözlərim çoxdan xarab olub, iş görə bilmirəm. Məni sən bu halda qoyub hara gedirsən? Mən bilirəm sənin əlində mayan yoxdur. Yaxşı olar ki, hamımız bir evə yığılaq. Bu evi də sataq, əlində maya qayır, dolandır. Belə də elədilər. Şaban köçdü öz evinə və bir neçə gündən sonra Məşədi Məmmədvəlinin evini 800 manata satdılar. Şaban yenə bir dükan açıb başladı gün alış-verişinə. Amma bu dəfə Şabanın işi tərəqqi edə bilmirdi. Əvvəldən qocalmışdı. Əlavə ticarətdən 16 ilin müddətinə yadırğamışdı. Amma bu dəfə Şabanın işi tərəqqi edə bilmirdi. Əvvələn qocalmışdı. Əlavə ticarətdən 16 ilin müddətində yadırğamışdı və yeməyi, geyməyi, qonaqlığı çox da dost tutduğundan gündə 2 manat qazananda 3 manat xərc edirdi. Bu da ticarət qaydası deyildi. Mərd bebayət girist, ki hicdəh mədaxil bəvət, xərc bist. 2-3 il sonra maya əldən çıxdı. Məşədi Məmmədvəli də davam etməyib, naxoşlayıb vəfat etdi. Şabanın mayası əldən getdi. Əgər arvadı olmasaydı, başına yəqin hava gələrdi. Arvad işləməklə, fala baxmaqla, çöpçülüklə qazanırdı. Şaban da həmişəki qaydada yeyib, içib təravət ilə dolanırdı. Sübh yerindən qalxan tək Şaban gedərdi məscidə. Oturardı qazının hücrəsində. Günortaya dək qazı ilə və qazının yanına gələnlərlə söhbət edərdi. Günorta gələrdi evə, nahar yeyib gedərdi məscidə. Günə axşama dək məsciddə keçərdi. O səbəbdən də adını Şeyx Şaban qoymuşdular. Bu növ axırda əmələ-i müftə cərgəsinə daxil olub, qazının qulluğuna hər bir yerə gedərdi. Toylar, ehsanlar Şeyx Şabanı mollalardan ayırmayıb dəvət edərdilər. Axırda da bikarçılıqdan təngə gəlib başladı məscidin qabağında pinəçilik etməyə. Bir sübh şəhər əhli Şeyx Şabanın azanını eşitmədi. Hamı təəccüb etdi. Dedilər, yəqin ona bir hadisə üz verib. O günü Şeyx Şaban heç məscid qabağında görünmədi. 3 gündən sonra eşitdilər ki, Gülsüm xala Allahın rəhmətinə gedib. Şeyx Şaban tək qaldı. Bazarda müqəvva tək gəzirdi. İşləyə bilmirdi. Həmişə təravətli saxlamış saqqal yavaş-yavaş başladı ağarmağa. Axırda həna bilmərrə gedib saqqal təmiz ağardı. Hətta səsi də dəyişilib, dəxi keçmiş məlahətini itirmişdi. Axırda ayaqları da zəifləşib, minarəyə çıxa bilmədiyindən azan verməyi də tərk etdi. Hər axşam Şaban evə gələndə xəyal edirdi ki, Gülsüm həmişəki tək onun qabağına çıxıb əlinə su tökəcək. Öz əli ilə qəbrə qoyduğu Gülsümün öldüyünə inanmırdı. Evə gəlib qapıda asılmış qıfılı görəndə əvvəl özündən sual edirdi ki, bu qapını kim bağlayıb? Sonra yadına düşürdü ki, qapını özü bağlayıb. Açar da cibindədir. Qapını açıb daxil olurdu boş otağa. Özü çırağına neft töküb yandırırdı. Manqala kömür qoyub qızardıb, su qaynadıb özünə çay qayırırdı. Gülsüm xalanın vəfatından 1 il yarım keçmişdi. Bir gün Şeyx Şaban qəbristanından qayıdarkən
bir şiddətli yağışa düşüb sümüklərinədək islandı. Evə gəlib başında, bədənində və gözlərinin çanağında bərk ağrı hiss etdisə də etina etməyib yatdı. Sübh hərçi çalışdı, başını yastıqdan qovzaya bilmədi. Naxoşluq getdikcə şiddət etdi. Axırda Şaban sərsəm halətinə gəldi. Sərsəmləyən vaxtda dilindən Gülsüm adı bilmərrə düşmürdü. Şeyx Şabanın bu halətindən heç kəs ona mütəvəccih olmurdu. Şeyx tək otaqda Gülsümdən yadigar qalan bir pişiyin müsahibəti ilə təbibsiz, dərmansız özünün axır saatını gözləyirdi. Bir gecə azarın intihası şəddiyyətindən şeyx gördü ki, qapı açıldı və Gülsüm daxil olub qapının arasında dayandı. Şeyx nə qədər səslədisə də Gülsümdən bir səs zahir olmadı. Axırda hövlnaq qalxıb özünü qapıya tərəf atıb, tufan qoparmış ağac tək yıxıldı yerə. Sübh qonşular Şeyx Şabanın meyitini tapdılar. Səslikitab.net Səsləndirdi Quliyeva Mətanət.